55 min manata 5 otaqlı, qismən əşyalı, əziz dostlar. 3 otaq buradadır, 2 otaq da həyətdədir kirakeş üçün. Evin önündə aylıq 150 manatdan dolanışıq, ən azından kommunalları ödəyəsən. Qismən də əşyalıdır. Bax, mətbəx hissədən başladım. Burada bizim geniş qonaq otağımız. 55 min manata qismən əşyalı. Romanı gülçülük marşruta 100 metr məsafədə. Bax, yataq otağımız. Burada bir yataq otağı, hər bir pəncərəsi öz həyətinə baxır. Qonşuya aidiyyatı yoxdur. Stil sistemimiz kombidir, qazı, suyu, işığı hər biri mövcuddur. Bax, buradan da gəlirəm. Həyət yanı sahəmiz var, oturmağa yer də var. Bax, qabaq hissəsi, buradan evin yan hissəsi. Bax, buradan həyətə qoyub qardaş çıxışı. Bir balaca da işi qalıb da, emulsiya vurmaq lazımdır. Heç aboya ehtiyac yoxdur. Emulsiya vurmaq lazımdır, polu laklamaq lazımdır. Bax, belə bir qonaq otağı fikirləşib. Burada hamam sanitar qovşağı fikirləşib. Burada da yataq otağını fikirləşib. Bax, buranı boş saxlayıb qapını çöldən qoyacaqdı. Bir dənə bu proyektini alandan istəsə dəyişər. Qiymət 55 min, maaş da 100 metr, real alıcıya da inşallah endirim olunacaq. Sağ olun, var olun. Gələn çəkilişlərdə görüşənədək.